Əgər siz də bizim layihədə iştirak edib müxtəlif hədiyələr, pul mükafatı qazanmaq istəyirsinizsə, onda bax hal-hazırda ekranda gördüyünüz Instagram ünvanına və telefon nömrəsinə müraciət edə bilərsiniz. Müraciət edin, biz sizi dəvət eləyəcəyik və kim bilir, bəlkə elə növbəti həftə biz sizin şəhərinizdə olduq. Biz isə dayanmadan yaxınlaşırıq, bax, böyük bir izdihamlı məkana. Belə deyək, Sumqayıtın bir çox insanları buradadır. Xoş gördük siz, Sumqayıt əhli, necəsiz? Nicata. Sumqayıtdan Faiqə. Nicatı kim dəstəkləyir? Qonağı? Mən. Sumqayıtdan Göyçaydan Nicatdan. Sən Göyçaylı olarsan. Qonaq. Düzdür, qonağa dəstək olmaq lazımdır. Onda isə mən hal-hazırda başlayıram şərtlərimizi bir daha təkrar edeyim də. Şərtlərimiz sadədir. Gün ərzində biz mərd qoyuruq sizin qarşınıza. O mərc əməl olunur və sonda bir nəfər qalib olunur. Həftə sonu 5-ci gün, cümə günü siz bizi izləyirsiniz. Bu insanlardan biri, ya Nicat, ya Faiq, 300 manat pul qazanacaq. Uduzan şəxsə qol da çəkiblər, imzalarını atıblar. Digər şəxs, uduzan şəxs, öz dostunu zəng eləyib çağırır. Və ikisi də Sumqayıtın gözəl bulvarı var. Düzdür, gündən günə gözəlləşən Sumqayıtımız. Alqışlar gəlsin. Gözəlləşən Sumqayıta və həmin şəxs, uzan şəxs, öz dostuyla birlikdə 15 dəqiqə paltarlı Sumqayıtın dənizində çiməcək. Razısınız da? Yaxud basiniyəm. İndi biz seçərik məkanı, amma dənizdə mən istəyirəm ki, qoy, hamı görsün ki, Faiq dənizdə çimir. Paltarda. Amma niyə də, Nicat da çimə bilərdə, qəşən belə paltarı var, gözəl. Deməli, bugünkü mərcimizi sizə başa salın. Bir vedrə su içində bir alma var. Siz nə inirsiniz? Əlinizi arxaya ikiniz də salırsınız. Dişinizlə, ağzınızla necə istəyirsiniz, o almanı götürürsünüz. Götürəndən sonra yiyirsiniz. Faiq götürəcək. Bu dərhal yemək başlayırız. Dərhal yemək var. Bəli, bəli. Çünki ilk olaraq onu yiyib tutardınız. Ağzımızla götürürüksə, əlimizlə tutub yiyə bilərik. Yox, ələ ağzımızla. Yəni, sən də o ağızla necə yiyə bilərsən onu? Amma əslində sən bacararsan, mən biləm. Sən hər şeyi bacararsan. Ondan sonra almanı yiyib tutarandan sonra mən, yəni, tam dəqiqliyilə görəndən sonra ki, alma yiyildi, stop verirəm, keçirsiniz qatığa. Dişinizlə, ağzınızla, yəni, əl arxada olaraq qatığı içirsiniz. Qatığı içəndən sonra, bax, burada... Bu nə, bunu saxla. Doğrudan səhvini tapışırıq. Burada un var. Amma un hələ belə deyənməyib də, yəni narahat olmayıb, xincal, bu yayın istəyirsinizdə xincal yeməyəcəyik. Sadəcə olaraq o unu üfürüb, ağzınızı içinə salıb, onun içində bir kağız parçası var və orada bir söz yazılır. O sözü kim birinci oxudursa, qalib odur, iki xal onundur. Bəli, narahat olmayın. Buyur, bu da sənə bizdən bir yadigar olaraq hədiyə olsun. Başlayaq, hazırsınız, Faiqin azərkətləri varsa alqışlasın. Sumqayıta alqışlayaq, Sumqayıta. Göyçaydan gələn Nica. Mən çox üzr istəyirəm, 5 nəfər alqışladı. Digər insanlar nə eləyir? Niyə gəliblər? Deməli belə, biz Sumqayıtdayıq, məkanımız Sumqayıtdır. Oyunumuza başlayırıq. Faiqin azərkətləri. Və Göyçaydan qonaq gələn Nicat. Sən inanıram ki, bu... Hə, düz desən, bu qatıqdan sonra yuyacaqsan. Bütə basın, bütə basın. Deməli belə, əllər arxaya çəkildi. Əllər arxaya çəkildi. Əllər arxaya çəkildi. Hazırıq, operatorlar hazır. Bir, iki,
Gözde Faik, gözde. 3, getdi. Alqışlayırıq dəstək olaraq. Ay, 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 ay. Bıra, bıra, bir balaca alınırdı nəsə Faik. Və budur, mübarizə gedir. 300 manatı qazanmaq elə belə iş deyil. Və gördüyünüz kimi hal-hazırda iki insan... Faik, yavaşa. Faik, vedrənin üstündə üzür artıq. Üzmək başlayıb. Buyur. Aha, Nicat da hələ əziyyət çəkir. Nicat bilmirəm, nə inəmək istəyir. Faik almanı yiyir, artıq orada yiyir almanı. Bir dənə qurban, bir dənə buna İslam, bunu seç xayiş edirəm. Faik almanı yiyir. Buyur, buyur. Bir balaca arxaya çəkli, arxaya çəkmək mümkünsə qardaşlar, bir balaca arxaya. Faik əziyyət çəkir. Amma bir şərtimiz də var. Mən demədim ki, o su mütləq belə vedrədə qalmalıdır. Yəni, başqa cür düşünmək də olar. Sadəcə almanı götürmək lazımdır. Biraz ürəkli olmaq lazımdır. Hə, yox, iki dəfə götürdün, saldın yerə. Yerə saldın da, salma da. Götürən vaxtı əlbət bu. Aha, var, artıq Nizat götürdü almanı. Alqışlar gəlsin. Nizat almanı yiyir artıq, Faik, buyur, mübarizəyə davam elə. Yox, yiyir elə də sənə onu yeməyə nə var ki? Götür, əndər, məniləri başıma götür, yiyir. Faik udmalıdır. Sumqayıt Faik alqışlayaq. Faik. Hamı Faik qışqırır, Nizatsa almanı gözəlcə belə almanı yiyir. Hə, ya. Faik, mən tuturam vedrəni, sənə kömək eləyirəm, Faik, mən də Sumqayıtda yaşayıram. Buyur, evdə yuyarsam onu. Hə, Faik, biraz da incə yanaş, almaya incə yanaş. İşgəncə vermə almaya, Faik. Gəl, Faik, gəl. Əlmi yox. Yo, tutdu, ye. Sən axı almanı yemək. Stop, Nizat, stop, buyur. Baxın, alma, diqqətlə baxın, yiyilib, qatıq. Qatıq yiyirik, Faik isə almaya rəsmən işgəncə verir, işgəncə. Almanı hələ bu hala salan olmamışdı, Faik. Faik, sən, aya, qalan, sən neynədin, Faik? Nicat isə qatığı yiyir hal-hazda, yiy, axıra qədər, axıra. Faik, davay, cum qatığın üstünə. Faik, buyur, un. Arxaya çəkilir. Çox üfürmə, dişinlə götürməlisən onu. Hal-hazırda gördüyünüz kimi mübarizə, qırğın mübarizə gedir. Faik ilk dəfə... Faik, qatıq qaldı. Aha. Və buyur. Qalib mənəm. Qalib Nicat da alqışlar gəldi. Amma mən istərdim. İnanırsan, qatığı şəxsən özüm inəyi sağıb, qatığı tutub gətirmişəm siz üçün. Faik, gəl bura. Mən istərdim mübarizəni davam etdirən və sona qədər mübarizə aparan və hal-hazırda üz-gözünə baxanda Mumiya filmini yadımıza salan Faik alqışlar gəlsin. Sumqayıtlı Faik, amma nə deyərlər, reallıq başqadır. Bu da son deyil Faik. Hələ ki, 3-0 Nicat irəlidədir. Gəl bura Nicat. 3-0 Nicat irəlidədir. Alqışlar gəlsin Nicata. Faik, sabah 3 xal oynanılacaq. Sabah sən 3-3 eləyə bilərsən. Bu sadəcə olaraq bir yarışmadır Faik və hər bir yarışmanın şərtləri var, qaydaları var. Sən almanı ağzından götürüb yerə salmışdın. Nicat o ağzından götürüb əlinə tutdu. Çıxartmaq lazım idi. Mən onu vedrədən çıxartdım. Çıxartdım və yerə saldım. Dedi, fərqlə, vedrədən çıxartmaq lazımdır. İşin... Faik, Faik.
Faik. Saldım, yiyirəm də mən onu. Faik, valla eğer sən düşünürsənsə, mən sən bu simana belə baxmaq istəyirəm. Yox, çox naq yerəm. Sən davam edin. Hə, belə, biz davam edirik. Sabah yeni mərzimiz var. Yeni, belə deyim, mübarizə olacaq. Məhz bu iki insanın arasında. Nicat və Faiqin. Hələ heç də bitməyib. 3 gün irəlidədir. Hər şey tam dəyişilə bilər. Amma reallıq odur ki, 3-0 Nicat irəlidədir. 3-0 Nicat 300 manata daha yaxındır. Amma Faiq hər şeyi dəyişəcək. Mən inanıram ona. Çox sağ ol, buyur. Mən əvvəldən demişdim, baxı, mən də hər kəs üçün təhlükəli rəqibəm. Özümə güvənirəm. Yumurtanı sındırmışdım başında. Bayaq yazığım gəldi, başını özüm yudum. Ki, həm tərriyib, həm də qoy yumurtanın sarısı da geçsin. Dünən udmuşdum, qalib olmuşdum. Bugün də qalibəm. Faiq, baxmayaraq ki, sumqayıtlasan, məsələn, başqa iştirakçı qoşulmaq, kömək eləməyə mən tək mübarizə apara bilərəm səndən. Aa, bax, bu artıq o, belə deyim də, telefonsuz vız batmaq deməkdir. Bu insan deyir ki, sənin köməyə ehtiyacın var. Mənim heç bir köməyə ehtiyacım yoxdur bu sahədə, bu yarışma sayəsində. İllər boyu tədribəm var. Mən bu yarışmalarda iştirak edəndə sən onda orta məktəbdə oxuyordun bir zaman. Bəli, bəli. İndi gedişat necə gedir? Məlum və nə məlumdur? Bilinir də, yəni ki, məsələ burasındadır ki, yenə təkrar edirəm. Mən belə yarışlarda iştirak edəndə sən bəlkə də baxçıya gedirdin. Sən baxmayaraq ki, irəlidə gedirsən, qalib gələ bilmirsin. Neçə yaşın var, Faiq? Mənim 11 yaşım var, 12-yə keçirəm. Bir deyim var, atalardan deyim var. Faiqdən yaş soruşmazlar. Gözəl misal idi, gözəl söz idi. Amma sən də gəl soruşmazlar. Bir dənə söz deyim. Mən baxçıya da gedə bilərdim, orta məktəbə də gedə bilərdim. Amma ringdə qələbə axırda gülənin olur həmişə. Amma mən sənə bir dənə söz deyim, real olaraq mən o almanı çıxartmışdım. Sənə bir kül alma məndən hədiyyə. Yaxşı, onda belə edirik. Bugün mübarizə qızışır. Çünki iştirakçılar artıq bir-birinə söz atırlar və mən inanıram ki, dostluqla bitirəcəyik biz bu yarışmanı. Təbii ki, sadəcə olaraq o insanda istək var ki, qalib gəlsin və mən Faiqi illərdir tanıyıram və Faiqin necə mübariz insan olduğunu da bilirəm. Mən bilirəm ki, sabah artıq burada başqa mübarizə olacaq və Faiq artıq sabahdan Nicata da sübut eləyəcək ki, gəlin də Faiqlə tanış olun. Nicat da öz dövbəsində artıq ağıllı taktika işlədir. Qələbəsini yavaş-yavaş irəli çəkmək istəyəcək. Uğurlar sizin hər birinizə. Sabah birlikdə olacaq. Sağ olun, çox sağ olun Sumqayıt. Sabah eyni məkanda sizi gözləyirik.